Rəqqasə Renko bir müddətdir ki, asudə vaxtlarını Azərbaycanın bölgələrində keçirir. Kanal Show xəbər verir ki, bu dəfə Tovuza üz tutan məşhur maraqlı paylaşım edib. O, özünə vaxt ayırmadığı üçün peşman olduğunu bu sözlərlə dilə gətirib. Sitat: Çox peşmanam ki, bugünə kimi buralara gəlməmişəm. Həmişə işləmişəm, amma özümə qıymamışam. Özümə deyirdim ki, çox işləməlisən, amma indi başa düşürəm ki, heç olmasa 2 gün özünə vaxt ayırmalısan. Çünki mən bir də bu həyata gəlməyəcəm. Sitatın sonu.